Biz burada Müşfik Hüseyin o içerisinde ciddi problemlerle bağlı yaranmış vaziyet hakkında danışadırıyor. Siz bilirsiniz ki o hal-hazırda Bərəm Xəsənin ağrı formasında əziyyət çəkir və bu barədə onun yaxınları orada iştirak edir və mən istəyirdim ki, atası mətbuat konferansına başlasın və sizi maraqlandıran sualları və özündə olan müraciəti səsləndirsin. Vəziyyəti çox ağırdır. Ölmə şəraitində onun müalicəsi o qədər də effekt verməyir. Azadlıqda olursa daha yaxşı olar. Kim qızdırması düşməyir, müalicəsindən, həkimlərdən narazı olur. Amma vəziyyəti gedikdə ağırlaşır. Qədərsən, Novzənin tarlayı ilə nəticələnə bilər. Siz mətbuatdan da bilirsiniz ki, yəni günbəgün bizim ailə bəyanat verir ki, Müşfiqin vəziyyəti ağırdır. Amma penitensiyar xidmətdən və Ədliyyə Nazirliyinin baş tibb idarəsinin rəisi də qatılmaqla deyirlər ki, yox, Müşfiqin vəziyyəti normaldır, heç bir narahatçılığa səbəb yoxdur. Amma Müşfiq bir neçə dəfə son günlərdə zəng edir və deyir ki, onlar nəyə istinad edirlər? Məsələn, Müşfiq özü iddia edir ki, Müşfiq hər gün temperaturunu ən azı 10 dəfə ölçür. Və hələ indiyə qədər onun temperaturu 38 Celsiusdan aşağı düşmür. Bu isə xəstəliyin faciəvi nöqtəyə çatması deməkdir. Biz müstəqil bir həkimlə söhbət elədik. Baxmayaraq ki, o baş tibb idarəsinin rəisi iddia edir ki, Müşfiqin temperaturu 37.1, 37.2 olur. Amma mən sizə bildirim ki, bizim müstəqil həkim deyir ki, Müşfiqin iddiasına inansaq, vəziyyət çox gərgindir. Lab elə biz o idarənin rəisinin iddiasına inansaq, yenə də vəziyyət çox gərgindir və faciə ilə nəticələnə bilər. Çünki faktoruna qalır ki, Müşfiq Vərəm xəstəsidir və 2 ay yaxın ki, müalicə alır. Amma müalicənin nəticəsində, əgər doğrudan da heç 38 deməyək, temperatur 37.1-dən aşağı düşmürsə, bu o deməkdir ki, Müşfiqin xəstəliyi artıq kroniki vəziyyətə keçir. Kroniki vəziyyət o deməkdir ki, ingiliscə buna drug resistant deyirlər, yəni ki, müalicəyə müqavimətli formaya yanaşır. 2 ay nəticəsində onlar Müşfiqin sadəcə qızdırmasını normal vəziyyətə gətirib çıxartmayıblarsa, mən onların müalicəsinə inanmıram. Məmmədova rəhmətli deyir ki, amma həmin faciəni öz ailəmizdə yaşamaq istəmirik. Xüsusilə də Müşfiq çox gəncdir və 2 körpə ailəsi var, çöllərdə qalmış ailəsi, körpə uşağı var və ailəsi bugün çöllərdə. Yəni biz əf barəsində bilmirik, əf prezident əf verəcək, bu il verməyəcək, amma mənim valideynlərim əf verməyə hazırlaşırlar, əf haqqında müraciət etməyə hazırlaşırlar. Mən bir şey göstərmək istəyirəm. Deməli, bizim çox sağlam müdafiəçi. Ora daxillər, o komitə özlərinin birbaşa səlahiyyətləri var ki, gedib məhbuslarla görüşsünlər, onların arasında problemlərə maraqlansınlar. Amma təəssüflər olsun ki, bu həyəcan siqnalı artıq 2 həftədir deyilir ki, Müşfiqin səhəti pisləşib, hələ heç kəs getmir. Bununla bağlı bizim reportajların azadlıq və təhlükəsizliyin təşəbbüsü ilə biz birinci gün dərin masa keçirəcəyik. Həmin şuraya daxil olan bütün təşkilatlar, rəhbərlər, mən şəxsən dəvət edəcəm bura. Beynəlxalq diplomatik korpus nümayəndələrini dəvət edəcəm ki, Ədliyyə Nazirliyi var-var bağırır, xüsusilə də Peyinçar xidmətinin rəhbəri Nazim Ələkbərov bir noyabrda keçirilən Jenevada o işgəncələrə qarşı komitənin iclasında utanmadan çıxır, deyir ki, bəs məhbusları istənilən hüquq müdafiəçisi gedir, görə bilir, onunla tanış olabilir. Mən buradan deyə bilərəm ki, bizi dəfələrlə biz Ədliyyə Nazirliyinə müraciət eləmişik bizim təşkilat. Ki, Müşfiqin səhətinə biz maraqlanırıq, görüşmək istəyirik, amma bizə icazə verilməyib. Deyiblər ki, şura var, şuraya müraciət edir. Şuraya da Sahib Məmmədovun adına dəfələrlə mən müraciətlər eləmişəm. Sahib Məmmədovdan bugünə kimi illər artıq geçir. Bu jurnalistlər tutulandan bəri Sahib Məmmədov, hətta bizim qeyddə həmkarımız bizə cavab vermir. Və buna görə artıq mən sizin vasitənizdə onlara düz tuturam, deyirəm ki, birinci gün saat 12-də biz dərin masanı burada keçirəcək.
bu onları indiden vaxtı da bilsinler. Ve hamısını dəvət edəcəm. Elçin Beybulov'dan tutmuş, Səhidov Qocamanlıya kimi, bir de sahib Məhmədova kimi ki, gəlsinlər iştirak edəsinlər.